Amerika Birləşmiş Ştatlarının Brooklyn rayonunun yerli hakimiyyət rəhbəri Eric Adams'ın Azərbaycan Xalq Cümhuriyyətinin yaradılmasının 101-ci il dönümü ilə əlaqədar imzaladığı bəyannamədə uzun illər boyu Azərbaycan-Amerika cəmiyyətinin mədəni, siyasi və sosial töhfələri qeyd olunur. Brooklynin böyük və güclü Azərbaycan icması ilə tanındığı vurğulanır. Bu il Azərbaycan Xalq Cümhuriyyətinin yaranmasının 101-ci il dönümü qeyd olunduğunu deyən Adams, Müsəlman Şərqində ilk dəfə olaraq 1918-ci il mayın 28-də parlament Respublikanın yarandığını vurğuluyor. Kişilərə qadınlarla bərabər seçki hüququnun təmin edilməsi, eləcə də təhsil və sosial sahələrdə bərabərliyin tanınması münasibəti ilə Azərbaycan Xalq Cümhuriyyətinin təsisçilərini alqışladığını bildirir. Həmçinin bəyannamədə Bakı ilə Brooklyn arasında 2014-cü il noyabrın 18-də qardaşlaşmış şəhərlər müqaviləsinin imzalandığı xatırlanır. Brooklyn rayonunun yerli hakimiyyət rəhbəri Eric Adams Azərbaycan vətəndaşlarının və Amerika Birləşmiş Ştatlarındakı Azərbaycan icmasının üzvlərinin uzun müddət ərzində ölkəmizlə müxtəlif Amerika ştatları arasında münasibət qurmaqla Respublikamız haqqında biliklərin artırılması və mədəniyyətimizin təbliği üçün əhəmiyyətli səylərin göstərilməsini təqdir edir. Bütün bunlara görə Adams Azərbaycan Xalq Cümhuriyyətinin 101 illiyi ilə əlaqədar 2019-cu il 28 may tarixini Brooklyndə Azərbaycan günü elan edir.